ordumuz, müzəffər ordumuzun əldə elədiyini biz danışıq masasında, bəyanatlarda, söhbətlərdə, görüşlərdə olduğu kimi təqdim eləyə bilmədik. Bir gün irəli idi, iki gün irəli idi, İlham Əliyevin çox məşhur bir çıxışı oldu. Bu çıxışında xeyli çox, çox şaxəli bir, çox sahələrə toxunan məsələlər oldu. Dərsliklərlə bağlı müraciət oldu alimlərə və s. belədi, özündən öncəkləri çox möhkəm tənqid elədi, təhqir elədi, hətta bunları da elədi. Və orada maraqlı bir məsələ də bu oldu ki, Azərbaycanda, Azərbaycan torpağında deməli, Ermənistan Xarici İşlər Nazirinin nə işi var? O məsələ yeri Azərbaycan auditoriyası deyildi, oraydı. Dünən Moskvada bu məsələlər, tələblər qoyulmalıydı. Bəlkə qoyulub bizim xəbərimiz yox, çünki görüşü müəyyən hissəsi qapalı şəraitdə keçib. Bəlkə səsləndirdi bəmin məsələlər. Bəs onda niyə bu açıqlanan bəyanatda bu vəziyyət ərzində başqa bir formada yoxdur? Niyə biz yəni, bu məsələlərdə belə sıxıntı ilə danışırıq? Niyə bu məsələlərdən bizim xəbərimiz olmur, ən son xəbərimiz olur? Rusiya mətbuatı yazır, Türkiyə mətbuatı yazır, görüş haqqında da belə bizim mətbuatımız susur. Nə üçün? Ona informasiya vermirlər. Və Azərbaycan mediası bütövlükdə informasiya blokadasındadır, özü də hakimiyyət tərəfindən. Və bu doğru deyil. Və biz hamından geridə qalırıq. Niyə olmalıdır belə? Bu cür olmalı deyil. İndi bu məsləhəti verənlər, bu işi yerinə yetirənlər kimdirsə, bəlkə də bunu doğru sayırlar, amma cəmiyyət üçün bu doğru deyil. Biz niyə axtarmalıyıq, başqa düşmən mediasından nəsə öyrənməliyik, nə bilim, kimdənsə bir dost mediasından öyrənməliyik, bir də öz mediamız var da. Yoxdursa bir dəfəlik bilək ki, məsələ budur. Dünənki görüşlə bir mənalı şəkildə fikrim budur ki, dünənki görüş 10 noyabr bəyanatından o tərəfə keçən bir məsələ deyil. Sadəcə sanki onun elə bil ki, bir bəndini, sanki yox bir başa da 9-cu bəndin izahı ilə bağlıdır və səhələ bunun o tərəfə bir şey deyil və bir yenilik də deyil. Və hətta Putinin davranışları da dünən müzakirələrə səbəb oldu ki, Putin sanki özünün quberniya rəhbərlərini qəbul eləmiş idi. Çox amiranə bir imperator sayağı oturmuşdu. Belə bir müzakirələr də var idi dünən. Öz evidir də, torpaq güclü olur. Ona görə də hər kəsin öz torpağında, öz yerində biraz da özü güclü görünür, rahat görünür. Məncə İlham Əliyev orada hər ikisindən güclü görünməli idi. Çünki qalib idi, demişdi ki, biz belədir, amma indi qalib də məhəllədə axı bəzi başqa söhbətlər gedir. İndi sözçüləri, güya ki, İlham Əliyev heç nə deyə bilmir, bəzi deputatlar söz deməli başlayırlar ki, bu məsələ belə idi, sizin xəbəriniz yoxdur, obrisi deyir, bu məsələ belədir, bir siyasətçilər çıxır meydana və İlham Əliyevin gördüklərini, dediklərini şərh eləməli olurlar və bu şərhlər də üzrü günahından betər olur. Yəni, şərtlər də əslində hakimiyyətin, siyasətinin əleyhinə işləyir. Və orada bir məqam da artıq, bax, bu bəyanatda da görsənir ki, Rusiya özü artıq bir tərəfdir, da, yəni üç tərəfli deyirik. Bəli. Artıq Rusiya özü münaqişədə artıq bir tərəfə çevrilib. Yox, tərəfi deyil. Bu, təbii ki, bu işin sahibidir. Yəni, bunu siz açıq, lap belə adım belə qoyaq. Nə üçün sahibidir? Bu işi, məsələn, deyək ki, lap yaxşı da Putin başlamışdı, Putin demişdi belədir. Putin bu işdə, deyək ki, təşəbbüskar olardı. Təşəbbüskar olardı, tamamilə qeyri bir yerdə, Rusiya ərazisində yox, başqa bir yerdə keçirlərdi. Və yaxud qalib olaraq təşəbbüskar olardı, məsələ keçirlərdi Bakıda. Və yaxud keçirlərdi İlham Əliyevin təşəbbüsü ilə, məsələn deyək də, belə razılaşma olardı. Bu işin sahibi də, təşəbbüskarı da və bu bütövlükdə bu məsələnin sahibi, özünün sahib kimi, o görünüşü də ona görədir. O sayaq görünməsi, imperator kimi görünməsi də ona görədir ki, bu işin yəsi mənəm, o deməkdir. Başqa bir şey yoxdur. Və bizim gözləntilərimiz xüsusilə bu idi ki, Türkiyədə bu görüşdə iştirak eləsin. Əvvəlindən də cəmiyyət ancaq Türkiyə deyirdi. Hətta mən baxıram, bax, indinin özündə də bura yazılan rəylərdə də Türkiyə harada qaldı, Türkiyə niyə yoxdur və biz Türkiyənin o görüşdə təmsilçilik məsələsini tələb kimi qoya bilərdikmi? Bilərdiksə də niyə qoymadıq, niyə demədik kimi fikirlər var. Məsələ, üzr istəyirəm, bizim o bayaq dediyiniz məsələ var ya, bizim bilmədiyimiz məsələlər var ki, o həmin bölməyə aiddir ki, bizim bilmədiyimiz məsələlər. Və bu işin əvvəlində Türkiyə işdən kənarda saxlanılıb deyə, danışıqlardan kənarda saxlanılıb deyə, müzakirələrdən kənarda saxlanılıb deyə, artıq o məsələ, o sualın cavabı biz nə qədər dolğun cavab versək, özümüzə məxsus cavab versək, zəif cavab versək, o cavabların heç birisi qane edici olmayacaq. O cavablar hamısı İlham Əliyevdədir.
O deməlidir bu məsələyə. Məncə bu məsələnin dadını diplomatiya qoyurlar. Bu məsələlərə bu cür yanaşırlar. Bu belədir. Bu görünən budur ki, bizim üçün görünən və bizə çatan bu təbii ki subyektiv fikirdir. Ardı arası kəsilməyən bu təşəbbüslər var, bu gəlişlər var, səfərlər var. Xüsusilə də ilin başlanğıcında da bu ildən elə deyək ki, ilin sonu günü və bu ilin də başlanğıcından Rusiya Karın hörmətli Milli Savunma Bakanının bura gəlməsi də, çıxışları da, digər məsələlər də onu göstərir ki, Türkiyə bu məsələdən kənarda deyil və kənarda da qalmaq istəmir, özünün missiyasını layiqincə yerinə yetirir. Amma Azərbaycan bu məsələdə asla gəlli eləyir və yaxud bizim bilmədiyimiz başqa məsələlər var. Niyə bu məsələlər belə olmalıdır? Niyə bu sualların həddən artıq çoxdur? Bunun izahı ancaq dediyim kimi hakimiyyətdədir. Zamanında məsələn belə bir açıqlama verilir ki, o F-16'lar ona görə oradadır ki, Azərbaycana xarici müdaxilə olmasın, xarici işğalçı olmasın. Əslində isə Azərbaycana müdaxilə var. Yox, yəni bu sözlər olduğu kimi də yeri dəyişmədən İlham Əliyevindir. Yəni belə, ona görədir. Və bu, hamı da bilir ki, bu F-16'lar kimindir və burada niyədir. Və sonra deyək ki, Türkiyə tərəfi də bu məsələ ilə bağlı açıqlama verir ki, biz gərəkən hər şeyi, yəni mənəvi, siyasi və diplomatik dəstəyi verdik. Arxasında nə var, bunu da hər kəs bilir. Amma sadəcə olaraq bunun söz sahibləri və bu əməllərin sahibləri açıqlamalıdır. Bundan o tərəfə Türkiyə daha nə eləməlidir? Türkiyə əlindən gələni edir. Diplomatik olaraq bunları eləyir. Türkiyə burada bəlkə də bu məsələ, əgər Türkiyənin rəhbərlərinin bura mütəmadi səfərləri olmasaydı, bu dəstəkləri daimi olmasaydı, bəlkə də bu dünənki görüşün özü də, görüntüləri də, bəyanat da tamam başqa cür olardı. Birbaşa məsələlər, elə o cəmaat necə demir ki, elə bir qubernatorlarla görüşür Putin, belədir. Sabah Putin öldü, adamdır da. Mən indi efirdən çıxdım, efir qutarmamış öldüm. Bunun dəxli var məsələyə. Yəni Putin öldü, amma bu Rusiyanın münasibəti ölmür. Bu dəyişmir. Bizim insanımız da dəxli yoxdur, o iqtidardır, müxalifətdir, dəxli yoxdur, təmsilçidir, yaxud sıravi vətəndaşdır. Bunun fərqində olmalıdır. Bir gün var, bir gün yoxdur. Məsələ amma siyasət daimi olmalıdır və doğru olmalıdır həm də. Ardıcıl olmalıdır və dövlət üçün, millət üçün olmalıdır. Şəhidlərin qanı batmamalıdır. Onların intiqamı alınmalıdır. Amma kurs elə bir şey götürülüb ki, sanki nəyin bahasını olursun üçün heç belə bir şey olmayıb. Dünən qələbədən danışırıq, dünən birlikdən danışırıq, dünən qələbənin əldə olunmasında hansı xüsusi amillər var? Biri də milli birlikdir, altıncıdır. Dövlət başçısı olaraq deyir bunu. Və ondan sonra üstündən bir müddət keçir, nə qələbə də yada düşür, nə bir şey. Siyasi fəaliyyətdə qələbə yada düşmür, çıxışlarda, ilin yekunlarında qələbə yada düşmür, yəni o deyilən amillər yada düşmür. Ondan sonra vəssalam dedim, dədəm mənə kör dedi, hər yetəni vur dedi, nə varsa hamısını yıxıb sürmək lazımdır, süpürüb atmaq lazımdır Xəzər dənizinə. Nə üçün belə yoxdur, axı bunu bu cür etmirlər. Mən deyə bilərəm, mən danışa bilərəm. Burada istədiyim məsələni danışa bilərəm. Amma görəvdə olanda, dövlət başçısı olanda mənim bu cür danışmağa haqqım yoxdur. Laf siz deyəcəksiniz ki, məni məcbur eləyəcəksiniz, qabiliyyətiniz də buna çatır. Deyəcəksiniz ki, yox, bilirsiniz, bax, o vaxt yadındadır o efirdə, bunu belə demişdin, İrana münasibətim belə idi, Rusiyaya münasibətim belə idi, filandı belə. Mən ya gülümseyib keçməliyəm onun üstündən, ya nəsə deməliyəm, axı söz tapmalıyam ki, Ləman xanım, bu məsələ deyil, bu gün başqa gündür. Qələbə keçir. Dalında da sən deyicinən ki, bəs belə, bu məsələlər belədir. Dövlətçilikdə belə bir şey yoxdur. Bu dövlət ərkanı var, dövlət ənənəsi var və s. var. Onda gələk bütövlükdə, bu gün çıxış eləyirlər bu cür. Heydər Əliyevdən qabağı nə varsa, bütün arxiv yandırılmalıdır. Ənənə itirilməlidir. Onda da sabahları doğrudan doğruya da bir dənə erməni dağası çıxacaq oradan. Deyəcək ki, uşaq çıxıb o günləri bir ermənidə, siz də tanışsınız, hamı bilir. Deyir ki, bunlar danışırlar belə. Biz 3000 ildir buradayıq, amma bunların da bura gəlişi cəmsi 100 ildir. Bu, belə, sizin danışdıqlarınıza istinad eləyib bunu deyir. Deyir ki, sənin adın budur. O akademiklərin, o dilçilərin, o nə bilim tarixçilərin yanaşmasına görə belə deyir. Bu cür olmaz. Bu nə müstəqillikdir? Bu heç müstəqil insan yoxdur axı. Belə çıxır ki, bu siyasətdə və s. Belə olmaz. Yaxud çıxırlar indi efirlərdən danışırlar. Ya deməzsənmi, elə deyəsən sizin efirdə olubdur. Bəs bunlar bilir, biz heç nə bilmirik, bunlar hər şeyi bilirlər və bildikləri də budur ki, əgər bu məsələdə biz davam eləsəydik, davam eləmişdik, Tehran, komutan Tehran Xankəndində idi. Bunu hamı bilir. Cəzalanmasının da, iş cəzalanmasının da səbəbi Xankəndində olmasıdır. Ya biz Xankəndində idik də belə.
Bizim de o öyle İlham Əliyevin özünün açıklamalarında da vardı. Azad olunan, ard arda azad olunan, evet. Siyasını okuyor filan. Bəs onlar hanı indi?